Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Avropa İttifaqının Şərq Tərəfdaşlığı Proqramının 6-cı sammitində iştirak etmək üçün dekabrın 13-də Belçika Krallığının paytaxtı Brüsselə işgüzar səfərə gəlib. Əllərində fransız və ingilis dillərində cənab prezident, xoş gəlmisiniz. Avropa Azərbaycanlıları sizi salamlayır. Azərbaycan ümumi dəyərlərə hörmət edir sözləri yazılmış plakatlar. Eyni zamanda Azərbaycanın və Avropa İttifaqının bayraqlarını tutublar.